Çapay oğlunun səveti. Hamı bilirdi ki, hər şey bir nəfərdən asılıdır. Buna görə də hamı öz yerini bilirdi. Uçu müstəqilliyimizi əlan elədi. Bu səfər hamı özün ən vacini hesab eləməyə başladı. Mən elə bilirdim ki, upiyar şiklə, prosto cəmaatın gözündə özlərini şişirdirlər. Nasamım deyil, öz yerlərini bilirlər. Sən demə aralarında bu zərri kağızın parıltısına inanan nə varmış? Axşam bir qardaş yazıb ki, ala, nə danışırsan? Piyar şik olmasa nə Abdelkadra ehtiyac qalar, nə şirkətə. Ataş piyar şik oldu, olmadı. Abdelkadra onsuz da ehtiyac yoxdur. Onların işinin yarısını buxaltır görür. Ubri yarısını direktor, bunlar mirzəli eləyirlər. Onu sekretarşa da eləyər. Ancaq şirkət olmasa siz kimin piyarını eləyərsiniz? Sonra da yazır ki, piyar şik şirkətə ağ desə ağ olar, qara desə qara. Hindi qədəş bunu zarafatca deyib söz yox. Ancaq belə fikirləşənlər də var axı. Bizdə ağı da, qaranı da Xozeyin Reşat eləyir. Lap sovetdəki kimi. Hindi siz bacarırsınız, piyar eləyin bunu deyişin. Deyim sizə halaldır. Deyişə bilərsiniz.